Oranı da bağlayıblar vapşe. 2 gündür de geldi yatırıb çıxıb gedin. Bəs oranı bağlayandan sonra dayanacağına bağlı problem yaşayır. Bəs nə? Bəs belə dayanacaq olur. Ağacın dalında dayanacaq olur. Cəmaat görməlidir ki, burada taksi var ya yox. Son günlərdə 28 may metrosunun qarşısındakı əraziyə girişin qadağan edilməsi və taksilər üçün nəzərdə tutulmuş dayanacaqların ləğv edilməsi sürücülər arasında narazılıq yaradıb. Onlar park etmək üçün yer tapmadıqlarından şikayətlənirlər. Harda duracaq? Duracaq yerimiz yoxdur. Yəni hə oradan qovur, buradan qovur. Sonra da deyir get taksi duracaq. Mən gedim 75 manat ayda pul ödəyim və özüm harda duracağam? Yer yoxdur durmağa. 28-ə durduğunda hamın qovalıblar durmuş bağın yanında iş yoxdur. Yani səhər tezən gələndən 7-dən gəlmişik, hələ bir manat eləməmiş. Bağzalda indi poez gəlir deyilirdi, indi 5 manat, 3 manat olurdu. İndi poez yoxdur, 1 manat da yoxdur. Sürgün ellərdə dayanmışam, hələ indiyən bir qəpiyin gəlsin deyiləm. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin rəsmisi problemlə bağlı Baku TV-yə açıqlama verib. Fərdi avtomobillərin hərəkətinin məhdudlaşdırıldığı 28 may metro stansiyasının ətrafında aidiyyatı qurumlarla birgə abadlaşdırılma işləri aparılacaq. Martın 12-sindən bu ərazidə yalnız müntəzəm sərnişin daşıma fəaliyyəti göstərən ictimai nəqliyyat vasitələrinin hərəkətinə icazə verilir. Bakı Dəmir Yol Vağzalına gəlib gedənlər üçün qarşılama və yola salma zonası da təşkil olunacaq. Qurumun mətbuat katibinin sözlərinə görə 28 may metro stansiyası ətrafında 5 taksi duracağı var. Ancaq taksi sürücüləri həmin dayanacağın başqa maşınlar tərəfindən zəbt edildiyini və bununla bağlı bir tədbir görülmədiyini bildirirlər. Buradan çıxsam mən qadir girə bilmirəm burada. 12 ildir mən 28-ə dayanıram. Yenə durmuşuq burada, burada stansiyadır qardaş. Dayanmağa yeri yoxdur. Xüsusi dayanacaq ayırmayıblar taksilər. Yoxdur. Ayırıblar vağzalın üst tərəfində stansiyada. Taksi göz qabağında olar, vaqon ayağında olar, avtobus qarşısında olar. Taksini kimdir gəlir stansiyanın içindən axtarıb tapan ki, bu taksidir. Oradakı başından hamısı gəlib bura. Biz də öz yerimizə dayanamırıq, təbii ki. Əslində bura taksi dayanacaqdı amma. Dayanacaqda mülki maşınlar gəlib dayanır, biz də yer tapırıq da dayanmağa. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyindən də münasibət öyrəndik. Mini taksilərinin duracaq yeri yol nişanı quraşdırılan küçə və prospektlərdə taksi fəaliyyətlə məşğul olan sürücülərin dayanması və durması üçün nəzərdə tutulub. Bəzən də taksi sürücüləri həmin dayanacaqdan yararlana bilmədiyi üçün digər nəqliyyat vasitəsi sürücülərindən bu kimi halları nəzərə almalarını xahiş edirik.